Salam əziz abituriyentlər. Biz bugün sizinlə demin həyata keçirmiş olduğu sınaq imtahanlarından, qəbul tipli sınaq imtahanlarından birinin izahına baxırıq. Deməli, birinci sualımız 1941-ci ildə ABŞ-ın 2-ci Dünya müharibəsinə qatılmasının səbəbini soruşur. Səbəb olaraq biz seçməliyik, deməli nəyi? Bir dəqiqə üzr istəyirəm. Seçməliyik Yapon eskadrasının Pearl Harbor bazasına zərbə endirməsi D variantı. Çünki 1941-ci il 7 dekabrda Yapon eskadrası Pearl Harbor bazasına zərbə indirdikdən sonra ABŞ 2-ci Dünya müharibəsinə qatılmış olur. Növbəti sualımıza baxırıq. Eyler-Venn diaqramına əsasən uyğun bəndləri müəyyən edin. Deməli, burada qədim Misir və qədim Çin dövlətlərinin Eyler-Venn diaqramı üzrə sualı verib və biz hər birinə uyğun və həmçinin ortaq cəhətlərə baxacağıq. Təqvimdən istifadə edilməsi, bu hər ikisində təqvim olub. Ona görə də A hər ikisi üçün uyğundur. İlk kompasın icad edilməsi, ilk dəfə kompas Çində icad edilib, B2-yə uyğundur. 0 rəqəminin ilk dəfə tətbiq edilməsi, 0 rəqəminin ilk dəfə tətbiq edilməsi o Hindistana aiddir. Ona görə də ümumiyyətlə bu heç birinə aid deyil, C-ni götürmürük. Ulduzların xəritəsinin çəkilməsi, bax, ulduzların xəritəsinin çəkilməsi uyğundur qədim Misirə. Konfutsi təliminin yaradılması, bu isə qədim Çinə aiddir. Y də qədim Çinə. Deməli, cavabımız nə olacaq? 1-ə D, 2-yə B-Y, 3-ə A. Cavab D variantı. Növbəti suala baxırıq. Üçüncü sual Ərəb xilafətinin 8-ci əsrin əvvəlləri tarixinə xarakterizə edirdi. 8-ci əsrin əvvəlləri tarixi deyəndə 700-cü ildən təxminən 700-720-ci illər civarı nəzərdə tutulur. Baxırıq, dövlətin Bağdad xilafəti adlandırılması. Bu dövlət Bağdad xilafəti adlandırılırdı Abbasilər sülaləsi hakimiyyətə gəldikdən sonra. 762-ci ildə paytaxt Bağdada köçürülmüşdü və dövlət Bağdad xilafəti də adlandırılırdı. Paytaxtın Dəməşqə köçürülməsi isə Əməvilər hakimiyyətə gəldikdən sonradır. Yəni A-nı və B-ni çıxırıq. Xürrəmlər hərəkatına qarşı mübarizə aparılması, o ilk dəfə 8-ci əsrin ikinci yarısıdır, C-ni çıxırıq. İspaniyanın işğalı, bəli, yadınıza salırsınız, 711-ci ildə Tariq bin Ziyadın başçı altında olan ərəb qoşunları Cəbəllü Tariq, bugünkü Cəbəllü Tariq boğazını keçir və İspaniyanı ələ keçirir. Üçdə cavabımız D variantıdır. Dördüncü sualda baxırıq. 1600 deməli 3-cü il İngiltərə və 1828-ci il Fransa tarixində baş vermiş hadisələrin oxşar cəhəti. Hər ikisində yeni sülalənin hakimiyyətə gəlməsidir. Ona görə də yadınıza salırsınız hansı sülalələr hakimiyyətə gəlib. Biz deməli ABC variantlarını çıxırıq. Baxırıq, hakimiyyətə yeni sülalənin gəlməsi. Bəli, cavabımız D variantıdır. Hakimiyyətə yeni sülalənin gəlməsi. Növbəti sualımız Osmanlı tarixi ilə bağlıdır. Sultan II. Mehmedin hakimiyyəti dövrü üçün səciyyəvi cəhətləri götürürük. Ağqoyunlu dövlətlə müharibələr aparılması. Bəli, Ağqoyunlu dövlətlə müharibələr aparıb Bizans imperiyasının varlığına son qoyulması. Bəli, yadınıza salın 1453 Bizans imperiyasının varlığına son qoyub. Eyni zamanda 1476-cı ildə qanunlar toplusunu verib. 1-2-4 cavabımız A variantıdır. Əlcəzairin ələ keçirilməsi 1518 Sultan 1-ci Səlimə aiddir. Malatya döyüşündə də qələbə qazanmayıb. Ona görə də cavabımız 1-2-4 A variantı. Növbəti suala baxırıq. 6-cı sual tarixi biliklərinizdən bizə məlumdur ki, 17-ci əsrin sonunda Azərbaycan iqtisadiyyatı dərin tənəzzül keçirirdi. Həmin tənəzzülə səbəb olan xarici, diqqətli oluruq, xarici iqtisadi amili və ya amilləri müəyyən edin. Baxırıq, Qərbi Avropa ölkələrinə kapitulyasiya hüququnun verilməsi. Ümumiyyətlə, biz Qərbi Avropa ölkələri ilə kapitulyasiya müqavilələri imzalamamışıq. Ona görə də bir olan variantları çıxırıq. Baxırıq, bir olan variantlar çıxır. İkinciyə baxırıq, Avropada yüksək keyfiyyətli manufaktura məhsullarının istehsalının artması. Bəli, səbəblərdən biri bu idi. Avropada yüksək keyfiyyətli manufaktura məhsulları istehsalının artması idi. Dövlət idarəçiliyində böhran, vergi və mükəlləfiyyətlərin artırılması isə daxili siyasətlə bağlı idi, daxili səbəblərlə bağlı idi. Ona görə də yalnız
2. Cavabımız C variantı. Növbəti suala baxırıq. Birinci Dünya müharibəsində məğlub olmuş dövlətləri xəritədə müəyyən edin. İlk öncə yadımıza salırıq Birinci Dünya müharibəsi neçənci illərdə baş verib və həmin müharibənin baş vermə səbəbləri nə idi? Daha sonra həmin müharibənin nəticəsində məğlub olmuş və ya qalib gəlmiş dövlətlər, həmçinin nəticədə keçirilmiş konferanslar, bu şeyləri sistemli şəkildə yadımıza salırıq. Çünki Birinci Dünya müharibəsidir, İkinci Dünya müharibəsidir. Qəbullarda tez-tez istifadə olunan mövzulardır. Birinci Dünya müharibəsində məğlub olmuş Almaniya seçirik, bax 2-ni seçirik, bir də Osmanlı İmperiyasını 5-i seçirik. Cavabımız 2, 5, C variantı. İngiltərədir, bu qalib gəlib, Fransadır, qalib gəlib, İtaliyadır. Sonradan 1915-ci ildə müəyyən ərazi vədləri verməklə onu da öz tərəflərinə çəkirlər. Düzdür, qələbə qazanmış dövlətlər sırasında olsa da müharibənin belə deyək də bəhrələrindən istifadə edə bilmir. 8-ci suala baxırıq. Azərbaycanda 1875-ci və 1883-cü illərə uyğun gələn mühüm tarixi hadisələr. Milli mətbuatın əsasının qoyulması, Bakıda ilk teatr binasının istifadəyə verilməsi, elə cavabımız A variantı olacaq. Çünki milli mətbuat 1875-ci ildə Əkinçi qəzeti ilə qoyulmuşdu. 1883-cü ildə də ilk teatr binası istifadəyə verilmişdi Bakıda. 8-ci sualda cavabımız A variantı. 9-a baxırıq. Səbəb, hadisə nəticə əlaqələrinin doğru verildiyi cavabı müəyyən edin. Abbasilər sülaləsinin hakimiyyətə gəlməsi, Mehranilər sülaləsinin hakimiyyətinin sona çatması. Bu, Abbasilər sülaləsi 750-ci ildə hakimiyyətə gəlir. Mehranilər sülaləsinin hakimiyyəti 705-də başa çatıb. Uyğunsuz cavabdır. Ərəb ordusuna türk mənşəli sərkərdələrin təyin edilməsi, ərəblərin göndərdiyi ilk nizami ordunun xürrəmləri məğlub etməsi. Xeyr, ilk nizami ordu xürrəmlərə məğlub olmuşdu. Alman hökümdarının xəlifə Muaviyyə ilə görüşü, xilafətin Albaniyanın daxili müstəqiliyinə toxunmaması. Bəli. Cavabımız C variantıdır, toxunmadı. Bunun da səbəbləri var idi. Niyə toxunmadı? Üzr istəyirəm. Niyə toxunmadı? Siz artıq o səbəbləri öyrənməlisiniz, bilməlisiniz. Bilmirsinizsə təkrarlamalısınız. Şimali və Cənubi Azərbaycanın 20-ci əsrin 1-ci rübünə aid ümumi cəhətləri 20-ci əsrin 1-ci rübünə, yəni ki 1925-ci ilə qədərki olan hadisələrə baxırıq. Dövlət müstəqilliyinin ingilislərin köməyi ilə bərpa edilməsi, bu belə bir şey yox idi. Yəni bu saldatmaqdan ötürü verilmiş bir cümlədir. Əhalinin soyqırıma məruz qalması. Bəli, əhali soyqırıma məruz qalır. Deməli 1918-ci ildə yadınıza salın, Azərbaycan şimalında Mart soyqırımı, eyni zamanda Cənubi Azərbaycanda da Urmi bəlası deyilən, yenə ermənilərin, aysorların əli ilə törədilmiş soyqırım var idi. 2, doğrudur. Antanta dövlətləri tərəfindən tanınmaları, bu da yanlışdır. Antanta dövlətləri tərəfindən tanınıb Şimali Azərbaycan. Milli hökumətin yaradılması, bəli, milli hökumət yaradılmışdı. Hər ikisində 1918-ci ildə Şimali Azərbaycanda, 1920-ci ildə Məhəmməd Xiyabanın başçılığı altındakı o hərəkatda isə Cənubi Azərbaycanda yaradılmışdı. Cavabımız 2, 4, B variantı. Növbəti suala baxırıq. 11-ci suala baxırıq. 11-ci sual Azərbaycanın bütün şimal xanlıqlarının 19-cu əsrin birinci yarısı tarixi üçün oxşar cəhət. Birinci yarısı tarixi üçün, yəni 1850-ci ilə qədər tarixi üçün oxşar cəhət. Rusiya ilə iki tərəfli müqavilələr, yəni hamısı Rusiya ilə müqavilə bağlamayıb ki, bu A yanlışdır. Həmçinin Osmanlı dövləti ilə ittifaq hamısına şamil edilə bilməz. Gürcü çarların hücumlarının dəf edilmələri, bu da hamısına şamil edilə bilməz. Məhəmməd Həsən xan Qacarın yürüşünə, bu da hamısına şamil edilə bilməz. Cavabımız C variantıdır. Həqiqətən də 1850-ci ilə qədər Azərbaycan şimal xanlıqları artıq süquta uğradılmışdı. Baxırıq, Frank hökmdarı Böyük Karla aiddir. Poitiers döyüşündə ərəblərə qalib gəlməsi, bu Karl Martel'dir, 732, yəni Karla aid deyil. Çaşdırmasın sizləri. Avar xaqanlığın süquta uğratması, bəli, Karla Böyük Karla aiddir. 823-cü ildə Avar xaqanlığını
Böyük Frank hökmdarı Böyük Karl süquta uğratmışdı. 13-cü suala baxırıq. Azərbaycan eradan əvvəl 6-4-cü minilliklərə aid xarakteri xüsusiyyətləri. Deməli, 4-cü eradan əvvəl 6-4-cü minilliklər hansı dövrdür? Eneolit dövrüdür. Eneolit dövrü ilə bağlı olan xüsusiyyətlərə baxaq. Toxuculuqda i uzuvlarından istifadə edilməsi, bəli, edilirdi. Bir doğru cavabdır. Vulkanik şüşədən əmək alətlərinin hazırlanma başlanması, bu yanlış cavabdır. Başlamaq çünki bir dəfə, ümumiyyətlə meydana gəlmək, başlanmaq, bu kimi şeylər ilk dəfə istifadə etmək bir dəfə olur. Yəni o hansı dövrdə olubsa ilk dəfə alt paleolit dövründən, orta paleolit dövründən istifadə olunur. 2 yanlış cavabdır. Əhalinin məşğuliyyətində sənətkarlığın mühüm yer tutması. Bəli, bu cümlə var. Kitab cümləsidir. Sənətkarlıq mühüm yer tuturdu. 1, 3, 1 ilə 3-ün olduğu cavab 2 olmadığına görə C variantı olacaq. Bizə məlum olan ev heyvanları demək olar ki, hamısı əlləşdirilmişdir. Bəli, cavabımız C variantı. Eneolit dövrünə aid olan xüsusiyyətlər onlardır. Baxırıq 14-cü sual. 1-ci Dünya müharibəsi illərində AXC-nin həyata keçirdiyi dövlət quruculuğu tədbiri. Diqqətli olun uşaqlar, 1-ci Dünya müharibəsi 1918 11 noyabr tarixinə qədər davam edib. Və biz burada nəyi görürük? Dövlət bayrağının qəbul edilməsi, bəli, dövlət bayrağının qəbul edilməsi, yəni müharibə başa çatmamış 9 noyabr 1918-ci ildə olub. Ona görə 14-də cavabımız B variantıdır. 15-ə baxırıq. 14-də B. Deməli, 15-ə baxırıq. 15-ci sual uyğunluqdur, Albaniya ilə bağlıdır. Deməli, eradan əvvəl 1-ci əsrin 60-cı illəri Albaniya dövlətinə aid olanlara baxırıq. Roma qoşunlarının hücumlarına məruz qalması. Bəli, Roma qoşunlarının hücumuna məruz qalıb. Bu doğrudur. Padşah Kozis yanlışdır. Kozis Padşah Oroysun qardaşı idi. Yanlışdır. Çaşdırmaq üçün dəfələrlə istifadə olunan bir, belə deyək də, situasiyadır. Diqqətli oluruq. Roma ilə sazişin imzalanması. Roma ilə barışıq sazişi imzalanmışdı. Bəli, deməli, eradan əvvəl 1-ci əsrin 60-cı illərində. 1-ə AC. 2-yə baxırıq. Eradan əvvəl 1-ci əsrin 30-cu illəri. Roma İmperatoru Adrianla dostluq, bu ümumiyyətlə eramızın 2-ci əsrin əvvəlləridir. Eradan əvvəl 1-ci əsrin 30-cu illərinə aid deyil. Alan tayfaları da yəni eramızdır. Eramızın 1-ci, 3-cü əsrləridir. Roma ilə mübarizədə məğlub olması, bəli. 2-yə də C-ni götürəcəyik. Çünki eradan əvvəl 36-cı ildə Kanedin yürüyüşü zamanı Alban hökmdarı Zober məğlub olmuşdu. Deməli, 1-ə AC, 2-yə C, cavabımız B variantı. 16-cı suala baxırıq. Vətən müharibəsi və 2016-cı il aprel döyüşlərinin fərqli cəhəti. Burada da diqqətli olun. Ümumiyyətlə, aprel döyüşlərindən başlayaraq Tovuz döyüşləridir, Naxçıvanda olan hərbi əməliyyatlarda Günnütün ələ keçirilməsi, qaytarılması, geri qaytarılması, bir sıra yüksəkliklərin və həmçinin vətən müharibəsidir. Bu ardıcıllığı sistematik olaraq öyrənin, həmçinin antiterror hərəkatın. Dəqiq bir sual gələcək. Fərqli cəhətini soruşur aprel döyüşlərindən. Cəbhənin şimal və cənub rayonlarında hərbi əməliyyatlar, bunlar fərqli cəhət deyil. Çünki aprel vətən müharibəsinin fərqli cəhətlərini soruşur. Deməli, ölkədə qismənsə bəli, qismən səfərbərlik elan edilmişdi. 2-ci Qarabağ müharibəsi zamanı hərbi əməliyyatların erməni silahlı birləşmələrinin təxribatlarına cavab tədbiri olaraq, bu da fərqli cəhət deyil, fərqli cəhətləri soruşur, onlar oxşardır. Hərbi əməliyyatlarda fərqlənənlərə yüksək hərbi adlar və ordenlər, hər ikisində bu verilmişdi. Yadınıza salırsınız, aprel döyüşlərində kimlər milli qəhrəman adını almışdı? Bax, burada yadınıza salın, yadınıza düşməsə, təkrarlayın mütləq. ABŞ-ın atəşkəs elan edilməsi üçün vasitəçilik etməsi. Bəli, 2-ci Qarabağ müharibəsi zamanı bu ABŞ vasitəçilik edir. 16-da cavabımız 2-5 A variantıdır. 17-ci suala baxırıq. Şirvanşah 1-ci Xəllahın fəaliyyət dövrü üçün xarakterik idi. Teymuri Şahruqla Ağqoyunlar əleyhinə ittifaqa girməsi. Teymuri Şahruq, bax, aldadır, Ağqoyunlar yox, bu Qaraqoyunlar əleyhinə idi, yəni. Bunu çıxırıq. Səfəvi dövlətinin asılığı qəbul edilməsi. 1-ci Xəllahın dövründə Səfəvilər dövləti yaranmamışdı. Səfəvi dövlətinin hərbi qüvvələri ilə toqquşması belə bir
toqquşmada olmayıb. Yenə dediyim kimi Səfəvilər dövlətinin mövcudluğu dövründə 1-ci Xəlilullah hakimiyyətdə deyildi. Qaraqoyunlu Cahanşahlı hərbi ittifaqa girməsi, deməli Qaraqoyunlu Cahanşahlı hərbi ittifaqa girməsi bu da yanlış cavabdır. Şirvanşah 1-ci Xəlilullahın fəaliyyət dövrü üçün xarakterikdir. Alaşkert döyüşündə Teymurlərlə birlikdə Qara Yusifə qarşı vuruşması, Qara Yusif, hərbi ittifaqa girməsi. Üzr istəyirəm, cavabımız D variantıdır. Çünki yanınıza salın, 1460-cı ildə Samur çayı sahilində döyüşdə Ərdəbil hakimliyinə qarşı bir yerdə vuruşmuşdular. Cavabımız D variantıdır. Y-də Qara Yusif deyildi, İskəndərə qarşı idi. İskəndərə. Ona görə də cavabımız D variantı. 1460-cı ildə Samur çayı sahilində döyüşdə, Şeyx Cüneydə qarşı döyüşdə Cahanşahlar hərbi ittifaqa girərək Ərdəbil hakimliyini məğlubiyyətə uğratmışlar. 17-də cavabımız D variantı. 18-ci suala baxırıq. Deməli 1991-ci ildə Azərbaycan Respublikası müstəqilliyini tanıyan dövlətləri xəritədə müəyyən edin. Baxırıq, deməli 91-ci ildə ilk öncə yadımıza salırıq hansı dövlətlər müstəqilliyimizi tanıyıb. Deməli Avropada Rumıniya, İsveçrə, sonra Türkiyə ilk öncə tanıyıb 9 noyabr 1991-də, Pakistan 1991-ci ilin sonuna kimi Pakistan, İran, bunlar da Azərbaycan müstəqilliyini tanıyan dövlətlərdir. Deməli, xəritə üzərindən baxırıq, Pakistan 1 və İran 4. Deməli, 1-4 cavabımız D variantı. Növbəti suala keçirik. Dehli Sultanlığının və Azərbaycanın 13-cü əsr tarixi üçün səciyyəvi idi. Asan sualdır, çox da çətin deyil. Monqolların hərbi yürüşünə məruz qalması, həm Dehli Sultanlığı, həm də 13-cü əsrdə Azərbaycan Monqol yürüşlərinə məruz qalıb. 19-da cavab C variantı. 20-də Şirvanşahlar dövlətinin 12-ci əsrin birinci yarısı tarixinə aid olanları müəyyən edin. 12-ci əsrin birinci yarısı 1150-ci ilə qədər olan tarixi hadisələrə baxırıq. Birinci Axistan ölkəni müstəqil idarə etməyə başlamaq, bu 1160-cı ildə deməli Atabəy Şəmsəddin Eldəncin köməyi ilə Şirvanşahlar dövlətində hakimiyyətə gəlir. Yəni bizim üçün axtardığımız cavab ola bilməz. Səlcuq türklərlə ənənəvi dostluq münasibətlərin pozulması, bəli. Hətta bunun üçün də İraq Səlcuq Sultanı Sultan Mahmud 1123-cü ildə yürüş də etmişdi. 2. Birinci Fərrubürcün dövləti müstəqil idarə etməyə başlaması. Birinci Fərrubürcün dövləti müstəqil idarə etməyə başlaması, bu da birinci rübünə aid deyil. Yəni, onu da çıxırıq. Monqol yürüşlərinə məruz qalması, bu 13-cü əsrin birinci rübüdür. 4-ü də çıxırıq. 4-cü Davin ölümündən sonra Gürcü qoşunlarının Şirvandan qovulması, bəli, 5 axtardığımız cavabdır. Çünki 1125-ci ildə öldükdən sonra 4-cü David Şirvanı tərk edir Gürcü qoşunları. Cavabımız D variantı. Növbəti suala baxırıq. 21-ci sual, uyğunluğu müəyyən edin. Səbəb nəticə sualıdır. Türk tayfası olan Peçeneqlərlə mübarizə nəticədə Xəzər xaqanlığı zəifləməsi. Bəli. İkincidə deyir, Qutluq xanın başçılığı ilə Çinə qarşı hərəkatın başlanması. İkinci Göytürk xaqanlığının yaranması. Bəli. İkinci Göytürk xaqanlığının yaranması Qutluq xanın başçılığı Çinə qarşı hərəkatın nəticəsidir 682-ci ildə. Deməli, elə doğru cavabımız 1-2 Y variantı. Digərləri uyğun deyil. Çünki Qəzni şəhər tutulduqdan sonra belə Qəznəlilər dövləti mövcud olur. Deməli, Lahora paytaxtı köçürürlər. Sonra Gürlü tayfası son qoyur Qəznəli dövlətinə. Uyğur tayfalarının üsyanında 1-ci Göytürk dövlətinin süqutuna aid deyil. Çünki 1-ci Göytürk dövlətinin süqutu Çinlərlə bağlıdır. 588-ci ildə parçalandıqdan sonra zəifləyir və şərqə qərbə bölünən 1-ci Göytürk dövlətinin hər ikisini Çin işğal etmiş olur. Deməli, 22-ci suala baxırıq.
19-cu əsrin 30-50-ci illərində Şimali Azərbaycandan fərqli olaraq Cənubi Azərbaycanda, Şimali Azərbaycandan fərqli olaraq Cənubi Azərbaycanda deyir. Deməli, dövlətə xidmət müqabilində tüyül torpaqları paylanılırdı. Bu, Şimali Azərbaycanda mövcud idi. Şimali Azərbaycandan fərqli olaraq Cənubi Azərbaycana deyir. Qacarlar sülaləsinin nümayəndəsi tərəfindən idarə edilirdi. Bəli, Cənubi Azərbaycan Qacarlar sülaləsinin nümayəndəsi tərəfindən idarə olunurdu. Mövcud rejimə qarşı xalq çıxışları bu ümumiyyətlə hər ikisində var idi. Hökumətin bir sıra xanlıqların daxili müstəqilliyini saxlaması, bəli, Sərab, Maq kimi xanlıqlar daxili müstəqilliyini saxlamışdı. Hələ də deməli cavabımız 2, 4, C variantı. Bu da Azərbaycan şimalında da mövcud idi zaten. 23-cü suala baxırıq. Xronoloji ardıcıllıqdır. ABŞ-ın vasitəsilə Misir-İsrail sazişinin imzalanması bu 1978-dir. Nəticədə Misir, belə deyək, Ərəb dövlətlərinin birliyi sarsılır. Misir-İsrail müstəqil dövlət kimi tanıyır. Qəzza ərihə sazişi Vaşinqtonda deməli 1993-cü ildə Qəzza ərihə sazişi imzalanmışdı. SSR-in Əfqanistana qoşun yeritməsi 1979. Deməli cavabımız necə olacaq? Əvvəlcə Misir-İsrail sazişidir. 1, sonra Əfqanistana qoşun yeridilməsi 3, daha sonra 2-dir. 1, 3, 2. Sonraki deməli 24-cü suala baxırıq. Eradan əvvəl 2-ci əsrin ikinci yarısı Roma tarixinin xüsusiyyətlərini müəyyən edin. Eradan əvvəl 2-ci əsrin ikinci yarısı deyir. Burada da diqqətli oluruq. Senatın müharibə və sülh məsələlərini həll etməsi aydın məsələdir. Respublika dövrü idi, bu doğrudur. Bir doğrudur. Xəzər dənizinin qərb sahillərini ələ keçirilməsi bu yanlışdır. Maqneziya döyüşündə Selevkilərin məğlub edilməsi düzdür, məğlub edilib eradan əvvəl 2-ci əsrdə, amma o eradan əvvəl 2-ci əsrin 1-ci yarısıdır. Diqqətli oluruq. Konsullar tərəfindən idarə edilməsi, bəli, Respublika dövrü idi, deyə konsullar tərəfindən idarə olunurdu. Yunanistan itaət altına alınması, bəli, eradan əvvəl 146 Yunanistan itaət altına alınmışdı. O da eradan əvvəl 2-ci əsrin 2-ci yarısına uyğun gəlir. Pun müharibələrin başlanması o 3-cü əsrin 1-ci yarısıdır. Doğru cavab 1, 4, 5. Növbəti suala baxırıq. Deməli 25-ci sual 4-cü əsrin 1-ci yarısı Albaniya tarixi üçün xarakterik amilləri müəyyən edin. Arşakilər sülaləsi nümayəndələri tərəfindən idarə edilirdi. Bəli, hələ də Arşakilər sülaləsi idi. 510-cu ilə kimi Albaniyanı idarə etmişlər. Sasani şahı 1-ci Şapırla müttəfiqlik münasibətləri mövcud olması 1-ci Şapır 3-cü əsrdə hakimiyyətdə olmuşdu. Bu bizə lazım deyil. 2-ci Şapırla olsaydı doğru cavab olardı. Qərbi Roma imperiyasının qoşunları ilə mübarizə aparılması burada da yenə də aldadır. Çünki hələ Qərbi Roma imperiyası yaranmamışdı. 395-ci ildə şeirə parçalanır. Deməli 2-3 yanlışdır. 2-ci Vaçinin Sasanilərə qarşı mübarizə aparması bu da 4-cü əsrin 1-ci yarısı deyil. Bu da yəni 5-ci əsrin 60-cı illəridir. 2, 3, 4 yanlış cavabdırsa 1, 5 doğru cavab olacaq. Dövlətin daxili müstəqilini qoruyub saxlaması. Bəli, dövlət daxili müstəqilini qoruyub saxlamışdır. Cavabımız 1, 5. Növbəti suala baxırıq. Azərbaycan SSR-nin 1923-1936-cı illər arasındakı dövrünə uyğun olan ifadələr. Baxın, 23-36 deyir. Bura çanaq vergisi və ərzaq sapalağını qoyub. Halbuki bu ifadələr 23-cü ildən əvvəl yaranmışdı. Deməli 3-4 qətiyyən götürmək olmaz. Yeni iqtisadi siyasət 21-ci ildə keçilsə də hələ 25-ci ilin sonuna kimi davam etmişdi. Ona görə bir doğrudur. Kollektivləşdirmə siyasəti də bəli doğrudur. 29-cu ildən başlayır. 1-2 inzibati amirlik də doğrudur. Çünki sərt planlaşdırılmış dövlət nəzarəti var idi. Bu da inzibati amirlik siyasəti deməkdir. 1-2-5, 1-2-5 doğru cavabımız. Növbəti suala keçirik. Uyğunluğu müəyyən edin. Əsasın Azərbaycan şimalında qoyulması, bir də 10-cu əsrdə Azərbaycan vahid dövlətdə birləşdirilməsi. Baxırıq. Deməli, Şirvanşahlar dövləti əsası Azərbaycan şimalında qoyulub. A1-ə uyğundur. Sacilər dövləti Azərbaycanı vahid dövlətdə birləşdirib.
Rəvvadilər dövləti ümumiyyətlə bunların heç birinə aid deyil. Salarilər dövləti də Azərbaycanı vahid dövlətdə birləşdirib. Şəddadilər dövlətinin də əsası Azərbaycanın şimalında qoyulub. 1-ə A, Y, 2-yə B, D. Növbəti sual, situasiya ilə bağlı suallara baxırıq. Deməli, 20-ci əsrin 20-ci illərin ortalarında müvafiq respublikalarda, o cümlədən Azərbaycan SSR-nin sosial-iqtisadi həyatında əsasən 1-ci Dünya müharibəsindən əvvəlki səviyyə bərpa olundu. Buna baxmayaraq, ölkə texniki və iqtisadi baxımdan olduqca geri qalırdı. Sənayinin müasir sahələrini yaratmaq, ölkənin elmi-texniki potensialını yüksəltmək lazım idi. Cəmiyyətin ictimai, iqtisadi, maddi həyatının yeni dövrünün tələblərinə uyğun yeniləşdirilməsi zərurəti ilə əlaqədar olaraq islahatların həyata keçirilməsinə başlanıldı. Çox gözəl. 28-ci sualda deyir, tarixi biliklərinizə əsasən mənbədə haqqında bəhs edilən sosial-iqtisadi tədbirlər sisteminin tarixi hansı adla daxil olub? Bu sənayeləşdirmə xəttidir. 29-cu suala baxırıq. Tarixi biliklərinizə əsasən mənbədə haqqında bəhs edilən siyasət həyata keçirilərkən Azərbaycan SSR-də daha çox diqqət yetirilən ikinci sənaye sahəsini müəyyən edin. Birinci neft idi. Yadınızda salın. İkinci isə elektrik enerjisi istehsalıdır. Bax, ikinci sahə elektrik enerjisi istehsalına üstünlük verilirdi. 30-cu sualda deyir ki, tarixi biliklərinizə əsasən mənbədə bəhs edilən siyasətin nəticəsində Azərbaycan SSR-də neft sənayesində neft istehsalının artmasından başqa baş verən iki yeniliyi müəyyən edin. Hansı yeniliklər oldu? Deməli, bura yaza bilərik. Birinci, Bakı-Batum neft kəməri. Bakı-Batum neft kəməri istifadəyə verilir. Bir də yeni neft yataqlarının istismarı yaza bilərik. Eyni zamanda Abşeronda yeni neft yataqları fəaliyyətə başladı və yaxud da Azərbaycanda kerosin benzin zavodu ilk dəfə olaraq Azərbaycan SSR-də məhz bu sənayələşdirmə xətti zamanı fəaliyyətə başladı. Hər birinizə uğurlar arzulayıram. Növbəti sınaqlarda görüşənədək.